son 2 il ərzində mən 14 min kilometr 800 14800 kilometr daha dəqiq desəm. Bəlkə də səhv deyirdim. İndi düzəltdim. Deməli 14800 kilometr sürmüşəm. Yəni az qalır 15000 kilometr olsun. Onu da mən Strava proqramı istifadə edəndən sonra bilmişəm. Yəni təbii ki hər sürməyə başlayanda görürsünüz bax qapı açıq. Özü də orada nəsə düzəldir. O proqramı mən qoşuram deyə, yəni xəbərim olur ki, nə qədər sürmüşəm, nə qədər neçə saat sürmüşəm. Proqramla sürəndən demək olar ki, 15000 kilometr mənim təcrübəm var. Hamısı da maşın yollarında, yəni parkda yox. Bəlkə də ancaq 1 kilometrini, 14000 deyil, 1000 kilometri. Yəqin ki, ancaq parkda sürmüşəm. Qalanları hamısı maşın yollarında. Gördüyünüz kimi, bu gün ərzində, yəni mən evdən çıxandan parka gedib qayıdana qədər bütün yol boyunca, yəni çəkiliş elədim. Və siz hər şeyə şahid oldunuz. Bir də nədən danışmaq istəyirəm? Əgər bizi bilmirəm, o sözü necə deyim? Sapravajdak bizim dildə necə olur? Yəni bizim sürən vaxtımızda arxadan bizim maşın yəni o cümləni qıra bilmirəm, yəni tam olaraq fikrimi izah edeyim. Yəni biz sürən vaxtı arxadan bir maşın gəlirsə, qrup şəklində o təhlükəsizdir. Qabaqcadan danışılmış, sözləşilmiş bir maşın video çəkiliş eləyir. Bəzən ehtiyac olanda kamera dəyişmək falan və yaxud öz əşyalarını qoymaq üçün. Yəni, görmüşəm belə yürüşlər. Yəni, mən düzü heç qatılmamışam. Amma belə bir yürüşlər var ki, bir maşın arxadan sürür. Öndə haradasa bir 6, 7, 10, bəzən 15 velosipedçi bir yerdə sürürlər. Elə hallarda qrup şəklində sürüşlər, yəni ki, təhlükəsiz olur. O heç. Amma əgər 2-3 nəfər eyni vaxtda sözləşib maşın yolunda velosipedlə sürürsə, onlar ancaq bir sıra üstündə, yəni bir-birinin arxası ilə sürərək sürsə daha yaxşı. Yanaşı bərabər sürəndə yola çox çıxmış oluruq və yolun solunda maşınların hərəkət elədiyi tərəfdə sürən adam birbaşa təhlükə içində sürür. İstənilən anda onu maşın vura bilər. Yəni, bu qaçınılmaz bir faktdır. Ona görə də elə sürüşlərin heç tərəfində deyiləm. Həmişə tək sürürəm. Çox təsadüfi hallarda olub ki, bu 2 il ərzində 2 və yaxud 3 dəfə olub ki, bir xanımla yanaşı bərabər ikili sürmüşük. O xanımın yol təcrübəsi yox idi deyə, yolları tanımır deyə, hardan sürmək. Məndən xahiş elədi ki, bəs bərabər sürək. Biz onu da bir yerdə sürmüşük. Yəni ona mən dəfələrlə dedim ki, çalış, ya sağımda, ya salonda sürmə. Yolu azaltmırıq, qısaltmırıq. Onsuz da yollarımız çox da geniş deyil. Ərazidən asılı olmayaraq, bəzi 2 zolaqlı yolların bir zolağında, yəni sağ zolağında maşın dayanır. Məsələn, görürsünüz, arxasına qədər yol götürüb. Yollarda maşınlar dayanır, düşürlər maqazinə. Bəzən qonaq gəlirlər, düşürlər gedib 1-2 saat otururlar qonaq. Maşın qalır, hamı müayinə olur. Onların sayəsində qəzalar olur. Amma beləcə. Bir də nədən danışmaq istəyirəm? Deməli, yollarda olan itlər. Deməli, mənim ən çox güldüyüm bir mövzu. Ən çox sevmədiyim bir mövzu. Bəzən olur ki, sürdüyüm vaxtda elə bir əraziyə gedirəm ki, orada mütləq şəkildə qarşıma biri çıxır. Bu halda mən eynirəm. Demək,
Əvvəllər bilmirdim. İtlər gəldikcə mən də möhkəm sürürdüm, belə deyək. Sürətimi artırırdım. İtlər daha çox qaçırdılar dalımca. İndi artıq bilirəm ki, əgər itlər dalmışsa, qaçırsa, biz bəlkə sürməməliyik. Velosipeddən düşürük və velosiped əlimizdə piyada olaraq, piyada kimi sürürük. Onda itlər dalmışsa qaçmırlar. Demək, əslində mənim yolum düzdür, amma daha bir güllər olan park. Yəni, sevirəm də bu gülləri. Qırmadan keçə bilmirəm. Bir enədən. Yəni, sadəcə bir gözəllikdirlər, həqiqətən də. Onları da götürürük və yolumuza davam edirik. Deyəcəksiniz ki, bu qız nə qədər gül yığdı, amma yəni, görüb yan keçə bilmirəm. Qabıma hətta yerləşmiş. Ay, qabıma yerləşmiş. Amma yerləşdirəcəm. Çünki bu mənimdir. Başqa şansı yoxdur. O məndən gedəcək və... İndi yolumuzu davam edə bilərik. Burada sürətlə maşınlar keçdiyinə görə demək mən piyada yolu ilə qalxacam. Sürdüyüm yolların ərazilərinin içində mənim ən sevmədiyim yol buradır. Ən sevmədiyim, yəni həqiqətən də bu yolu qəti şəkildə sevə bilmirəm. Ona görə ki, burada eniş yox, yoxuş qalxmaq çətindir. Enişdə adam sürətlə gəlir. Çox gözəl. Amma yoxuşu çox çətindir burada, çox. Amma hər bulvara gələndə bu yoldan mən qalxmalı oluram. Bu hissələrdə düşüb piyada keçirəm. Çünki burada hündürlüklər var, gördüyünüz kimi. Bəzən olur ki, özümü yormaq istəmirəm. Buranı piyada keçirəm mən. Məndən soruşsaq ki, ən sevmədiyin yol haradır? Məmniyyətlə bu yolun yoxuşunu görsədir deyərəm. Niyə bu yolu salıblar? Niyə bu yolu belə salıblar? Deyərdim. Və ən nəhayət yoxuş qurtardı. Çox şükür. Sizə yolu görsədim. Heydər Əliyev mərkəzi. Və mən sevmədiyim bir yoxuş. Əslində idman eləmək üçün çox yaxşıdır. O tərəfində deyim. Əzələlər üçün çox yaxşıdır. Gərgin olur. Yəni, inkişaf eləməsi üçün çox gözəldir, amma yəni, yorğun vaxtda bu yolu gəlməyəsin. Aha, indi yola çıxırıq. Ehtiyatla arxaya baxdım. Və ümumi yola çıxıram. Yolda ən çox məni daha diqqətli olmağa səbəb eləyən sağa olan dönüşlər, dayanacaqlar, taksi sürücüləri və hər hansı bir səbəbdən yolun kənarında dayanan maşınlar. İstəyir texniki səbəb olsun, istəyir hər hansı bir maqazinə düşdüyünə görə olsun, telefonla danışdığına görə olsun, fərqi yoxdur. Məsələn, görürsünüz. Yolun sağında dayanıblar. Üç zoraqlı yol və azadə tapırıq. Necəsən? Necəsən, güllərimi görsən mi? Necəsən?